Yüz Multfilm Kino Stüdyasının istehsalı. Balıkçı ve balık hakkında nağıl. Alexander Sergeyevich Pushkin'in nağılının motivler esasında. Rejissör Tsikhanovski, ssenari müəllifi Volpina. Quruluşçu rəssamlar Vetkin, Berezovski. Rəssam multiplikatorlar Bilyakov, Petruk, Bredis, Fyodorov, Milenkova və başqaları. Dublyajda Məhəmməd Rahimin və Mir Mehdi Seyidzadənin tərcümələrindən istifadə edilib. Dəniz kənarında yaşıl bir palıd ucalıb göylərə şaxələri ilə bilici bir pişik gəzib dolanır qızıl zəncir dolanmış budaqlarıyla. Sağı mahnısı ilə heyran eyləyir. Sola çox maraqlı bir nağıl deyir. O möcüz yurdunda Gülebanı var. Oturub şaxələrdə su pəriləri. Naməlum yollarda məchul heyvanlar buraxmış hər yerdə ayaq izləri. Toyuq qıçlarının üstündə duran qapı pəncərəsiz bir daxmacıq var. Sahilə axışır dalğalar hər an, sirlər yuvasılır meşələr, dağlar. Orada sudan çıxır sahilər rəvan, 30 yaraşıqlı gözəl pəhləvan. Çıxır əmiləri şəffaf dənizdən. Orada bir şahzadə keçəndə düzdən, arxayın gəzəndə o düzəngahı mat qoyur özünə qəzəbli şahı. O yerdə cadügər yarıb səmanı, aparır qoynunda bir qəhrəmanı. Aparır qoynunda bir qəhrəmanı. Bir şahzadə qız da olalı dustaq, ona xidmət edir boz bir yalquzaq. Həvəngin içində həmən diyarı, gəzir küpə girən ifritə qarı. Çarkaşşey qızılların üstə orada incəlir. Oradan büsbütün Rus ruhu gəlir. Bal şərabı içdim, mən orada bir an yaşıl palıdın keçdim yanından. Həmən pişiyin də duydum ağlını. O mənə söylədi neçə nağılı. Biri yadımdadır. İndi nəhayət edəcəm o nağılı sizə hekayət. Keçmiş zamanlarda bir qoca varmış. Qoca qarısıyla birgə yaşarmış. Geniş Göydənizin lap sahilində, köhnə qazmasında, uçuq evində. Onlar 33 il ömür sürmüşdü. Nə xoş bir güzəran, nə gün görmüşdü. Qocanın qarısı cəhrə əyirər, balığa gedərmiş özü hər səhər. Bir gün yenə qoca suya tor atdı. Lakin balıq deyil, o lil çıxartdı. Toru təmizləyib yenə də atdı. Sudan dəniz otu dartıb çıxartdı. O üçüncü dəfə toru çəkərkən toruna bir balıq düşdü dənizdən. Adi balıq deyil, qızıl balıqdır. Elə ki dənizdən sahilə çıxdı, insan tək dil açdı, danışdı birdən. Gəl, ayırma məni dənizdən, qoca. Burax suya, rəhm eylə mənə. Könlün nə istəsə verərəm sənə. Sarı yarpaq kimi rəngi saraldı. Qocanın canını bir qorxu aldı. Balıq ovlamışdı düz 33 il. Hələ görməmişdi balıq açsın dil.
Odur ki balığın sözüne baktı. Yaxşılıq eləyib suya bıraktı. Dedi, gerek değil mənə haq balıq. Get, köməyin olsun sənin haq balıq. Bıraktım mən səni, git üzlərində, o göm-göy suların coşkun yerində. Karının yanına qayıtdı qoca, möcüzə barədə ona danışdı. Mən möcüzə gördüm, qəribə bir möcüzə. Dənizdən bir qızıl balıq çıxartdım. Balıq insan kimi dil açdı birdən. Dedi, gəl ayırma məni dənizdən. Qoca, bırax suya, rəhm eylə mənə. Könlün nə istəsə verərəm sənə. Qorxdum, haqq qalmadım. Sözünə baxdım. Yaxşılıq eyləyib suya bıraktım. Söydü, donquldandı, söyləndi qarı. Balıqdan bir təknə alaydın barı. Görmürsən, təknəmin sınıqdır, axmaq. Sarsaqdan baş verər, belə iş ancaq. Qoca tez denize yollandı birbaş. Gördü dalgalanır su yavaş yavaş. Qışqırdı, balığı səslədi. Birdən balıq üzə çıxdı dərinliklərdən, soruşdu. Ay qoca, sən nə istəyirsən? Qoca baş endirib söylədi. Sən ey balıqlar şahı, mənə rəhm eylə. Deyinib dalaşır qarım mənimlə. Bağırır, təknəmiz sınıqdır deyir. O səndən bir yeni təknə istəyir. Balıq ona dedi. Kədərlənmə qoca, haqq köməyin olar. Dön evə geri, düzələr sizin üçün bir yeni təknə. Qoca birbaş döndü evinə. Gördü qazmasında yeni təknə var. Qarının üzündən yağır zəhrimar. Qarı söydü onu dedi. Ay axmaq! Ay başı boş axmaq!
Balıktan bir tekne istedin ancak. Tekne ne şeydi ki? Git üzür iste, baş indir balığa, ondan ev iste. Koca köy denize gitti hevessiz. Gördü rengi dönüp, bulanıp deniz. Çağırdı balığı, seslədi birden. Balık üzə çıktı, derinliklerden soruştu. Ay koca, yine ne istiyorsan? Koca baş indirip ona söyledi. Sen ey balıklar şahı mənə rəhm eylə. Yine bərk dalaşdı qarı mənimlə. İndi də yeni bir daxma istəyir. Qazmamız çoxdur, köhnədir deyir. Balıq cavab verdi. Bu kadar gəm çekme, mehriban koca. Hak kömeğin olar. Dön git, ay koca. Koca gelip gördü, yok olup qazma. Köhnə xarabadan qalmayıb bir iz. Yerində tikilib bir ev, bir dəhliz. Otağın kərpicdən bacası da var. Açılıb tay batay palıd qapılar. Pəncərə önündə oturub qarı, onu görən kimi qudurub qarı, üstünə qışqırıb dedi. Ahmaq! Sen balıktan bir daxma istedin ancak. Tez kayıt. Baş indir ona, sonra de olmak istemiyor karım bir kendini. Keçir yüreğinden zadegan olmak. Yollandı dənizə qoca həvəssiz. Gördü ki, çalxalanır, gürlüyür dəniz. O qızıl balığı çağırdı. Birdən balıq üzə çıxdı dərinliklərdən, soruşdu. Ay koca, yine ne istiyorsan? Qoca baş indirib söylədi. Sən ey balıqlar şahı, rəhm eylə mənə. Qarı bərk dalaşdı mənimlə yenə. İndi də zadəgan olmaq istəyir. Adi kəndilikdən çıxıram deyir. Balıq cavab verdi. Bırak kədəri, ha köməyin olar koca, dön geri.
Koca karısının yanına dönecek. Gördü ki çok qəşəng, oldukça yüksek bir ev tikilmişti. Eyvanda karı dayanıp seyredir xiyabanları. Əynində qarının xəzdən donu var, başında zərxara, cıqqası parlar. Boynunda incidən var boyunbağı, üzüklər parlayır barmaqlarında, qırmızı çəkmə var ayaqlarında. Onun dörd yanında nökərlər durur, qarı bir çəkləyib onları vurur. Qoca ona dedi: "Salam olsun Zadəgan xanım. İndi olmuşsanmı bəxtiyar xanım, hə?" Bağırdı, yağdırdı qarı söyüşlər. Qocanı özünə eylədi mehtər. 2 həftə keçdi. Qarı qudurdu. Qarı birdən-birə yaman qudurdu. Qocaya yenə də əmr buyurdu. Get, baş ey balığa. Sonra söyləsən, indi çariçə olmaq istəyirəm mən. Qocanın qorxudan rəngi saraldı. Qarının sözündən narazı qaldı, dedi: "Qudurma ay qarı, adam ol gəl bırak bu edaları. Oturup durmağı sen bacarmırsan, hükümranlık eləmək değil de asan, dünyanı güldürme özüne arvad." Bərk kızdı ərinin sözündən arvad. Onu silləliyib dedi: Ey koca, gel sanma özünü mənə tay. Zadəgan xanımla nə cürətləsən, bu dildə danışıb höcət edirsən. Tez ol, get sahile. Bil ki öz xoşunla getməsən əgər, zorla apararlar səni nökərlər. Yollandı dənizə qoca həvəssiz. Gördü ki coşubdu, tutqundu dəniz. O qızıl balığı səslədi. Birdən balıq üzə çıxdı, dərinliklərdən soruşdu. Yine ne lazımdı sana ay koca? Qoca baş endirib ona söylədi. Sən ey balıqlar şahı, mənə rəhm eylə. Qarım hayküy salıb yenə qəzəblə. Daha zadəganlıq gəlmir xoşuna, İstəyir hökümranlıq verəsən ona. Balıq ona cavab verdi. Bırak kədəri, sənin qarın çariça olacaq. Qoca, dön geri.
Qayıdıb gələndə nə gördü qoca? Bir qəşəng saray var, bəzəkli, uca, oturmuş arvadı taxt üzərində. Bayarlar, əyanlar durur əmrində, hamı baş endirir, xidmət eyləyir. Qarı şərab içir, şirniyyat yeyir, yanında qəzəbli keşikçilər var. Onların çiynində iti baltalar. Qoca bunu görüb lap donub qaldı. Qorxudan yazığın rəngi saraldı. Diş çöküb söylədi: "Salam böyük hökmran. Söylə, razısanmı indi halından?" Baxmaq istəmədi ərinə qarı. Buyruq verdi ki, qovun kaftarı. Tez qalxıb bir neçə zadəgan bayar onun peysərindən tutub qovdular. Nökərlər boynunu vurmaq istədi. Qoyub məsxərəyə çox adam dedi: "Bundan sonra bilərsən neynədiyini. Sənə bu dərs olar, ay qoca nadan. Gərək öz yerini tanıya insan." Üstündən bir neçə həftə keçdi. Daha da qudurdu qarı. Qəzəblə əmr etdi: Tez adamları gedib ərini tapıb gətirdilər. Sahilə get, baş endir balığa. Söylə hökmran, olmaq istəmirəm. Gərək bugündən geniş dənizlərə sahib olun mən. Dəryalar içində qəsrim qurulsun. Gərək qızıl balıq nökərim olsun. Bütün əmrlərimə müntəzzir dursun. Qoca
Qorxusundan dinə bilmədi. Bircə söz deməyə dili gəlmədi. Yönəldi dənizə tərəf həvəssiz. Gördü tufan qopub, qaralıb dəniz. Qəzəbli dalğalar coşub gürlüyür. Acıqla səslənir, sanki uluyur. Qışqırıb balığı səslədi. Birdən balıq üzə çıxdı dərinliklərdən, soruşdu. Ay qoca, yenə nə istəyirsən? Qoca baş endirib söylədi. Sən ey balıqlar şahı mənə rəhm eylə. Mən neyniyim, qudurub qarı. Qəzəblə deyir istəmirəm. Çariça olmaq, dənizlər sultanı olun mən gərək. Dəryalar içində qəsrim qurulsun. Qızıl balıq gərək nökərim olsun. Bütün əmirlərimə müntəzir olsun. Səs-səda çıxmadı qızıl balıqdan. Çırpıb quyruğunu yox oldu həmən. Qoca sahildə dayanıb bir müddət cavab gözlədi. Gözlədi, getdi nəhayət. Gördü köhnə daxma önündə yenə oturmuş qarısı, yanında təknə. Film İctimai Televiziyanın kino və dublyaj departamentində səsləndirilib. Filmi səsləndirdilər Nəcibə Hüseynova, Allahverdi Yolçiyev. Filmin